Deməli, Əmbil gölünə gedirik, hal-hazırda yoldayıq. Marşrutumuz indi başlayır demək olar ki, qarasın çatıdayıq. Zeyvə kəndindəyik. Maşından düşmüşük. İndi burada bulaqda su içəyəmiz, qayət edəyəni, yürlərə çıxdım edəyən nəyə çıxdım. Ondan sonra qalxacaq istiqamətdən. Hava çox sərindir. Yoldayıq. Yavaş-yavaş gedirik. Əksəriyyət təzədir. Amma sevinç köhnələrdən. Gəl çox rahat eləmə gedir. Şalaca keçir gəlmə. İndi bir yavaş-yavaş gedir. Mən ortalardayım. Gəldəyik. Gəldiniz kimi. Tərək biraz yosun falan belə şeylər var. Ama digər tərəfi turu qəşəndə çox gələməli var. Ağacları bir səsi artıq sarmağa başlayıb. Suyu təmiz. Gedəyəm, bu tərəfdən də çəkin. İndi artıq işimizin network hissəsidir. Kəşəndə komandası oyun oynayır. Ortadakımız supervisorimiz cavidan səfərlidir. Oyunu izah edir. Həm də hakimliyə edir. Ramid ocaqla məşğuldur. Digər qrup burada söhbət edir. Artıq geri dönürük. İkinci qrup yoldadır. İkinci qrup da gəlir. Birinci qrup artıq qabaqda gedir. Yavaş yavaş. Qəşən hava sərin də artıq. İndi yuvarı üşütmə var. Xeyrəm ama o çox güzəl. Sərin yəni o qədər başıda düşəndən sonra bura çox sərin gəlir. Yavaş
başındayım. Sağ ol, oturun. Devam edin.